Avropa Ligasında Qarabağın Villarreal'a karşı dünənki maçından əvvəl İstanbulda Qarabağ komandasına dəstək verilib. Qardaş ölkədə yaşayan Azərbaycanlılar, eləcə də Türkiyə vətəndaşları komandanın qaldığı otelin qarşısına toplaşıblar. Burada Qarabağ və Azərbaycan-Türkiyə qardaşlığı ilə bağlı şüarlar səsləndirən azarkeşlər komandanı avtomobilləri ilə maçın keçirildiyi Başakşehir Fatih Terim stadionuna qədər müşayiət ediblər. Qeyd edək ki, koronavirus pandemiyası səbəbindən fanatlar maça buraxılmayıblar. Qarabağın baş məşqçisi Qurban Qurbanov oyundan sonra keçirilən mətbuat konferansında azərkeşlərin verdiyi dəstəkdən razı qaldıqlarını söyləyib və öz təşəkkürünü bildirib.